Məlum olduğu kimi, Naxçıvanda Ulduz 87-77 taksi şirkətinin fəaliyyətinə bəzi süni əngəllər yaradılmışdı. TV8 olaraq şirkətin rəhbəri Həsrət Paşayev ilə əlaqə saxlayıb, vəziyyətin hansı yerdə olduğunu öyrəndik. Fəaliyyətimizdə bəzi problemlər var idi. Sağ olsun, Daxili İşlər Nazirliyi həqiqətən də vaxtında mənim səsimə səs verməsəydi, böyük haqsızlığa düşərdim. Şirkətin rəhbərliyi yüzlərlə sürücü və 30-a yaxın inzibati işçimizin haqları tam bərpa olundu və indi var gücümüzlə işləyirik. Naxçıvanda iş qurmağa başlayanda bizə çətin olacağını bilirdik, amma Azərbaycan qanunlarına və rəhbərliyimizə inamımız bizə cəsarət verib. Artıq yeni layihələr həyata keçirmək istəyirik və inkişaf edən Naxçıvanın bir parçası olmaq istəyirik. Qeyd edək ki, Xan taksi şirkətinin rəhbəri Həsrət Paşayev eyni zamanda da Qarabağ döyüşçüsüdür.